Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiyada yaşayan Azərbaycanlı deputat vəfat edib. Gündəm az xəbər verir ki, Manşet Az'ın əldə etdiyi məlumata görə illərdir Rusiyada yaşayan və orada fəaliyyət göstərən Rusiyanın Çelyabinsk vilayətinin deputatı, əslən Azərbaycanın Cəbrayıl rayonundan olan İsmail Abdullayev yaşadığı Çelyabinskdə koronavirustan vəfat edib. Abdullayevin nəşi Azərbaycana gətirilib və öz vəsiyyəti ilə valideynlərinin yanında Füzuli rayonunda dəfn olunub. Allah rəhmət eləsin. Qeyd edək ki, İsmail Abdullayev Rusiyada fəal azərbaycanlılardan biri olub. O iş adamı kimi də fəaliyyət göstərib və bir çox işə ehtiyacı olan azərbaycanlıları işlə təmin edib. Eyni zamanda İsmail Abdullayev idman yarışları zamanı Rusiyaya gedən bir çox azərbaycanlı idmançılara və idman federasiyalarına da dəstək olub.